Sabahınız xeyir, Real İntervyunun bugünkü qonağı Azərbaycanın Niderland Krallığına yeni təyin olunmuş səfiri Fikrət Axundovdur. Xoş gördük, Fikrət müəllim. Xoş gördük, Xatirə xanım. Necəsiniz? Sağ olun, xoş gördük, xoş gəlmiş Xatirə xanım bizim səfirdik və Azərbaycanın Niderland Krallığındakı səfirliyinə. Minnətdaram, mən də sizi təbrik edirəm yeni təyinatınız münasibəti ilə. Artıq bundan sonra bizim buradakı səfirimiz olacaqsınız. Ümid edirəm ki, Azərbaycanın tanınması yolunda çox yaxşı işlərə imza atacaqsınız və biz də bunu işıqlandıracaq. İlk öncə istəyirəm, ümumilikdə fəaliyyətinizi hansı səpkidə qurmağı düşünürsünüz? Bu barədə danışaq. Minnətdarım, xoş sözlərə görə minnətdarım, Xatirə xanım. Mənə bildiyiniz kimi, Niderland Krallığı Azərbaycanı 1992-ci ilə tanıyıb, Azərbaycan öz müstəqilini bərpa etdikdən sonra və Azərbaycan 2007-ci ildə burada səfirlik açıb. Niderland-Azərbaycan münasibətləri Azərbaycan səfirliyi 2007-ci ildə açıldıqdan sonra inkişaf edib. Daha sonra Niderland-Azərbaycanda səfirlik açıb və əməkdaşlıq etmişik. Təbii ki, Niderland Azərbaycanda kənd təsərrüfatı sahəsini böyük maraq göstərir. Alternativ enerji sahəsini, yüksək texnologiyalar. Və biz də bu sahədə Niderland şirkətlərinin Azərbaycana gəlməyini maraqlıyıq. Azərbaycan eyni zamanda Azərbaycan təhsil sahəsində, bizim tələbələrlə təhsil almağında maraqlıdır. Və artıq Adam Universiteti Niderlandı Maastricht Universitetinin müqavilə imzalayıb və bu barədə bizdə saziş var. Təbii ki, hal-hazırda əlaqələrin daha da genişləndirməsinə ehtiyacı var. Xüsusən də Azərbaycanın qeyri-neft sektoruna bu sahəyə marağın artdığı nəzərə alınaraq Niderland şirkətləri də Azərbaycana maraq göstərilir. Siz əlaqələrdən danışdınız. İstəyirəm, biraz da gələcək perspektivlərdən öz mövqeyinizi bildirəsiniz. Necə görürsünüz ümumiyyətlə iki ölkə arasındakı əməkdaşlığın gələcək perspektivini? Mən iki ölkə arasında əməkdaşı çox müsbət baxıram və çox pozitiv qiymətləndirirəm. Təbii o, Niderland Avropanın aparıcı dövlətlərdən biridir və Azərbaycanla münasibətlərini müxtəlif platformalarda qurub və inkişaf etdirir. Bir müddət Niderland arasında, Azərbaycan arasında əlaqələr bir qədər bizə soyulmuş kimi görsənirdi, yəni əlaqələr soyulmuş, amma hal-hazırda əminəm ki, bu əlaqələr daha dərinləşəcək. Bizim dövlət qurumları arasında, fərdi şirkətlər arasında əməkdaşlıq genişlənəcək. Fikrət müəllim, bəs yəqin ki, fəaliyyətə başlamamışdan əvvəl müşahidə eləmişdiniz, ümumiyyətlə, buradakı diaspora təşkilatları ilə də azdan-çoxdan məlumatınız var. Bundan sonraki fəaliyyətiniz dövründə diaspora ilə necə münasibət qurmaq? Ümumiyyətlə, Azərbaycanın buradakı diasporası ilə necə işləməyi düşünürsünüz? Səfirlik olaraq sizcə hansı yollar daha uyğun olacaq Azərbaycan həqiqətlərini tanıtmaq üçün? Bildiyiniz kimi, Avropanın bir çox ölkəndə Azərbaycan diaspor təşkilatları fəaliyyət göstərir və əsasən Avropaya və eyni zamanda Niderlanda bizim diaspora 90-cı illərdən, keçmiş əsrin 90-cı illərdən sonra axın edir və burada formalaşır. Təbii ki, hər bir dövlətdə olduğu kimi bizim diaspora nümayəndələrdir, cəmiyyətə inteqrasiya olunurlar, müxtəlif sahələrdə çalışırlar, istər fərdi şəkildə, istər dövlət təşkilatlarına çalışırlar. Diaspora təşkilatlarla əməkdaşlığı, səfirlik hər zaman əməkdaşlıq edib. Öz işimizi eyni zamanda Dövlət Diaspora Komitəsinə davam edəcək, sıx əməkdaşlıq edəcək və artıq diaspora təşkilatlarla bugün bizim görüşümüz oldu. Biz orada geniş müzakirə apardıq, mövcud olan problemlər haqqında danışdıq və gələcəkdə görəcək işlər haqqında. Təbii ki, diaspora qarşısında hazırda böyük vəzifələr var. Bu ilk növbədə Azərbaycanın xarici təbliğ edilməsidir, erməni lobbisinə qarşı fəaliyyət göstərilməsidir və burada yaşayan gənclərin Azərbaycanın bir sözçüsü kimi olması, o sahədə biz çalışırıq. Yəni, burada hər bir yaşayan Azərbaycanlı
Azərbaycanın sözünü Avropada çatdırsın. Bax, erməni lobbisi demişkən, istəyirəm o məsələyə də toxunaq. Erməni lobbisi bilirik ki, təkcə Niderlandda deyil, ümumilikdə Avropada, Amerikada çox güclüdür və yalan yanlış məlumatlarını ümumiyyətlə yaşadıqları ölkədə daha tez ictimaiyyətə çatdıra bilirlər və onları yalanlarına bizim həqiqətlərdən daha çox inandıra bilirlər. Sizcə burada əsas səbəb nədir? Niyə biz öz gərçəklərimizi Avropa ictimaiyyətinə ermənilərin yalanları qədər çox çatdıra bilmirik? Bunun əsas səbəbi və problemlər nədədir bu yönündə? Bu çox bir geniş sualdır. Bunu yalnız bir cümlə ilə cavab vermək təbii ki, bir qədər çətindir. Amma eyni zamanda qeyd etmək lazımdır ki, bu bir problemlərin çoxu bizim özümüzdədir. Yəni, bizim gənclər, bizim tələbələr müxtəlif platformlarda yerə aktiv olsunlar. Yəni, əgər diqqət etsəniz, tarixi biz baxsaq, erməni diasporası çox bir 100 illərlə formalaşıb, çox bir çətin dövrdə formalaşıb, müxtəlif ölkədən qovulub, qaçqın düşüb, formalaşıb. Azərbaycan icması əsasən, yəni Azərbaycan Respublikasından olan Azərbaycanlılar 90-cı illərdən sonra Avropada formalaşırlar. Təbii ki, buna bir zaman lazımdır. Zaman lazımdır ki, yəni bizim də diaspora öz sözünü deyə bilsin. Amma eyni zamanda mən çox da pesimistik deməzdim. Bizim diaspora lazım gəldiyi halda çox çevik hərəkətlər görür. Yəni siz bunun şahid oldunuz artıq. 20 yanvar hadisəsi ilə bağlı harada keçirilmiş tədbirlərdə fəal iştirak etdilər. Daha sonra bu turistik sərgisində bizim diaspora Ermənistanın qarşısında aksiya keçirdi və orada Azərbaycan işğal olmuş ərazilərin Ermənistan və yaxud dırnaq içində Dağlı Qarabağ Respublikası kimi təqdim edilməsinin qarşısını aldılar. Bu aksiyanı alışlayan və bu bir daha göstərir ki, bizim diaspora, xüsusən də Niderlandda yaşayan Azərbaycanlılar mülki məsələlərdə çox fəaldırlar. Lakin eyni zamanda mən istərdim ki, bizim burada yaşayan Azərbaycanlılar və xüsusən də gənclər daha sıx yerli əhalilə, Niderland gənclərlə əlaqələr saxlasınlar, beyin mərkəzlərindən çıxış tapsınlar, müxtəlif portallar yaratsınlar, internet səhifələri yaratsınlar və orada Azərbaycanı təbliğ etsinlər. Miqrasiya probleminə toxunmağımızı istəyirəm. Bilirsiniz ki, Azərbaycandan da Avropaya miqrasiya axını var idi, var və yəqin ki, gələcəkdə də davam edəcək. Və son illərdə bu miqrasiya ilə bağlı problemlərlə də qarşılaşdıq. Aldadılanlar oldu, aldananlar oldu, hətta buradan deport olunanlar oldu Avropadan ümumilikdə. Siz nə düşünürsünüz bu barədə? Bizim vətəndaşlar Avropaya necə gəlməlidirlər? Necə etməlidirlər ki, nə aldadılsınlar, nə də deport edilsinlər? Təbii ki, bu mühacirət problemi tək Azərbaycan deyil, dünyanın bir çox ölkəsində var. Biz 3-4 il bundan qabaq, bəlkə bir qədər çox, şahidi olduq ki, yaxın şərq ölkələrindən Avropa bir böyük axın gəldi. Təbii ki, bu dövlətlərdə o bir müəyyən problemlər yaratdı. İstir milli zəmində, istir işsizlik və digər sosial problemlər yaratdı. Mən Niderlanddan, Azərbaycandan Niderlanda, yəni ümumiyyətlə Avropaya mühacir etmək istəyən azərbaycanlılara sözüm olur ki, fərq etməz hansı ölkə, ilk növbədə o mühacirət qanunlu yolla olmalıdır. Yəni bu ola bilər təhsillə bağlı, ola bilər işlə bağlı. Təbii ki, bizim artıq siyasətimiz başqadır. Biz azərbaycanlıların xaricə gedib işləməyinə yəni heç bir mane yaratmırıq. Mən tövsiyə edərdim ki, Avropaya mühacirət etmək istəyən Azərbaycanlar ilk növbədə yəni öz təsirini artırsınlar. Və aldanmasınlar. Çünki aldadılanlar da çoxdur, aldadanlar da çoxdur. Təbii, o var. Bunu da istifadə edirlər. O təbii ki, o var. O beynəlxalq cinayət qruplar var. Hansı ki, cəmaatın, vətəndaşların sadəliyindən istifadə edirlər, aldatıcı yolunu gətirirlər. Təbii ki, mən tövsiyə edərdim ki, bu yola əl atmasınlar. Ona görə ki, o bu ölkəyə daxil olduqdan sonra qeyri-qanun heç bir hüququ yoxdur. O vətəndaşın heç bir hüququ yox. Təbii də o asılacaq vəziyyətə qalır.
Bu da bunun digər fəsadları var. Bu da insan alıqları ortalığına çıxır və digər xoşa gəlməz hallar ortalığına çıxır. Təbii ki, biz səfirlik olaraq bu kimi vətəndaşlara da yardım etməyə hazırıq. Biz anlayırıq ki, bir qismi ola bilər Azərbaycanın digər ölkələr vasitəsilə, üçüncü, dördüncü ölkələr vasitəsilə miqrasiya edirlər, gəlirlər, qeyri-qanun daxil olurlar. Ona görə də biz hazırıq bu vətəndaşlara yardım etməyə, yəni konsul, hüquq yardımı biz etməyə hazırıq. Gələcək planlarınızdan da bəlkə bir az danışaq. Əslində, bayaqdan nədən danışırdıq, amma ümumiləşdirsək, əgər? Gələcək planlarımız yəni çox aydındır və məqsədimiz bilinir. Biz Niderland Krallığından iqtisadi sahədə əməkdaşlıq etməyə hazırıq. Yəni Azərbaycanın qeyri-neft sektorunun inkişafı ilə əlaqədar Niderland şirkətləri artıq Azərbaycana maraq göstərir və bu artıq mətbuatdan bilinir. Mən ölkəyə gəldikdən sonra xarici sərmanizmində bir sıra görüşlər keçirdim. Azərbaycanda olan reformalar, Xarici İşlər Naziri tərəfindən, xüsusən də orada rəsmilər tərəfindən yüksək qiymətləndirir. Azərbaycanın gömrük sahəsində, vergilər sahəsində şəffaflıq, korrupsiya qarşı mübarizə haqqında fikirlər çox müsbətdir. Bu sevindirir bizi. Və gələcəkdə biz Niderland Krallığına, Niderland şirkətləri ilə bir çox sahədir. Bildiyiniz kimi, alternativ enerji sahəsi də çox prioritetdir. Azərbaycana bunu çox diqqət yetirilir və biz Niderland şirkətlərini bu qayıtlara cəlb etməyə hazırıq və onları təklif edəcək. Mən bir də istəyirəm, qarşıdan gələcək Xocalı soyqınının ildönümü olacaq. Onunla bağlı bütün Avropada yaşayan azərbaycanlılar yəqin ki, öz növbələrində bütün ölkələrdə fəaliyyət göstərən diasporalar, səfirliklər, tədbirlər keçirəcəklər. Bəs siz Azərbaycanın Niderland'dakı səfirliyi nə edəcəksiniz, planlar nədir? Gözəl sualı. Təbii ki, Xocalı soyqırımla bağlı bütün dünyada, bütün Avropa ölkələrində, təbii ki, eyni zamanda Azərbaycanda olduğu kimi Niderland ərazisində də biz tədbirlər keçirməyə hazırlaşırıq. Biz bu barədə söhbət etdik diaspora təşkilatlarından. Burada müxtəlif tədbirlərin keçirilməsi barədə qərara gəldik. Yəni, tək anı mərasimlə səfirdə keçirilməklə biz bununla razılaşmadıq. Burada yaşayan bizim tələbələr, gənclər, oxuduğu universitetlərdə, küçələrdə müxtəlif aksiyalar keçirdilər, Xocalı haqqında məlumat yayacaqlar. Eyni zamanda bildirmək istərdim ki, Xocalı soyqırımla bağlı məlumatın ictimaiyyətə çatdırılması tək fevral ayında olmalıdır, 26 fevralı yox. Bu təbii ki, il ərzində olmalıdır. Yəni biz bu tədbirləri müxtəlif formada keçirilirlər. İstər bu idman yarışı olsun, istər bu avto yürüyüş olsun, istər Niderland'da yəni çox inkişaf etmiş velosiped turu olsun. Yəni bu sahədə biz kreativ bir tədbirlər görək, yəni cəmaatı nəyəsə cəlb edək. Hardasa əhali toplandığı yerdə aksiya keçirdək, məlumat yayaq. Təbii ki, biz çalışacağıq burada bizim diaspora təşkilatları vasitəsilə yerli televiziyaya, yerli qəzetlərə çıxaq. Bu proses o qədər asan olmaya bilər, amma biz bu istiqamətdə çalışacaq. Ən azı biz gələk kiçik qəzetlərdən başlayaq, kiçik jurnallardan başlayaq. Burada milli azıqlar var. Biz o milli azıqlar arasında gələkdik. Tək Niderland mənbuları arasında deyil. Eyni zamanda burada yaşayan digər millətlər, digər xırda bir qeyri-hökumət təşkilatları. Yəni, Xocalı soyqırımla bağlı həqiqətlərin çatdırılması çox bir geniş spektrda olmalıdır. Başqa son olaraq demək istədiyiniz bir şey var mı? Son istədiyim odur ki, mən burada yaşayan bütün bizim vətəndaşlar, bütün Azərbaycanlılara həmrəy olmaya çağırıram. Yəni, bizə hal-hazırda, indiki dövrdə yəni, həmrəy olmayımız birgə cəbhədən fəaliyyət göstərmək çox vacibdir. Biz eyni zamanda bu görüşdə də, yəni çox gözəl təəssürat başladı mən bu görüş. Buradakı görüşdə bizim diaspora üzvlərinə, onların tərəfindən potensialı mən hiss etdim və istək var. Təbii ki, biz hər bir Azərbaycanın burada işləməyə hazırıq, hər bir Azərbaycanla əməkdaşlıq etmək, hər bir Azərbaycanın maraqlarını qorumaya hazırıq.
eyni zamanda bir hədəfə vurmalıdır biz. Azərbaycanın biz nizəlatı təbliğ etməliyik və eyni zamanda ermənilərin bizə qarşı apardığı fərqdən qarşısını kəsməliyik. Təşəkkür edirəm. Mənə gəlir ki, biz bütün məsələlərə toxunduq. Təşəkkür edirəm. Minnətdaram. Sağ olun. Buyurun, sağ olun.